Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik, Yelicə və Yuxarı Ayrım yaşayış məntəqələri istiqamətində yerləşən mövqeyləri Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonunun Yuxarı Şorça, Aşağı Şorça və Zərkənd yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən D-30 və D-20 toplarından istifadə olunmaqla atəşə tutulur. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, beynəlxalq ictimaiyyətin çağırışlarına və atəşkəs haqqında əldə olunmuş razılaşmaya baxmayaraq, Ermənistan Silahlı Qüvvələr tərəfindən artilleriya və digər ağır atəş vasitələrindən istifadə olunmaqla sərhədyanı ərazilərdə hücum və təxribatlar davam etdirilir. Bir daha bəyan edirik ki, vəziyyətin gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan ordusu tərəfindən yalnız legitim hərbi hədəf olan atəş nöqtələrinə qarşı lokal cavab tədbirləri həyata keçirilir. Ermənistan tərəfi təxribatçı əməllərindən çəkinməli və atəşkəs haqqında əldə olunmuş razılaşmaya riayət etməlidir.